Salam, Azərbaycan Silahlı Qüvvələrinin yaranması günü ərəfəsində xoş gördük sizləri. 44 günlük vətən müharibəsi Azərbaycanda xalq və ordu birliyini möhkəmləndirdi. Gərəkli zamanda dəmir yumruq ətrafında cəmləşə bilməyimiz bizi zəfərə çatdırdı. İndi Azərbaycan ordusu dünyanın ən güclüləri arasındadır. Azərbaycan xalqı üçün isə o nömrə birdir. Bu da təbiidir, ordunun güclü olması, həm də ölkənin müdafiə qabiliyyətli olması. Siyasi və iqtisadi baxımdan müstəqil və güclü olması deməkdir. Birinci Qarabağ müharibəsində səhvlərimizdən nəticə çıxarmışıq. Külümüzdən yenidən doğulmuşuq. Sülh istəyirsənsə, müharibəyə hazır ol deyimi də Azərbaycan üçün olduqca aktualdır. Biz sülh istəyirik. Bəs bizim də sülh istəyirlərmi? Ona görə də arxayanlaşmırıq, dayanmırıq. Həm orduda, həm də siyasi kursumuzda. Çünki görüləcək çox işimiz var. Götürək elə Azərbaycan, Ermənistan, Rusiya rəhbərləri arasında imzalanan sənədlərin icrası prosesini. Bu barədə Prezident İlham Əliyev Rusiya Xarici İşlər Naziri Sergey Lavrovu qəbul edərkən danışıb. Siz bizim mövqeyimizi bilirsiniz. Bu mövqe regionda uzun müddətli sülhün bərqərar olmasına yönəlib. Əminəm ki, göstərdiyimiz səylər Ermənistan tərəfindən də müsbət qəbul ediləcək və çox illik qarşı durmaya son qoyulacaq. Sülh müqaviləsi üzərində işə başlamaq barədə bizim təklifimiz hələlik cavabsız qalır. Lakin biz hələ də ümid edirik ki, bu təklif müsbət qəbul ediləcək. Müsbət məqamlar arasında Rusiya, Azərbaycan və Ermənistanın baş nazirlərinin müavinlərinin sədrliyi ilə üç tərəfli işçi qrupunun işinin intensivləşməsini qeyd etmək istərdim. Lap yaxın vaxtlarda Sankt-Peterburqda yeni görüş keçirildi. Ümid edirik ki, 2020-ci il noyabr bəyannaməsinin implementasiyası məqsədi ilə məhz kommunikasiyaların açılması, Azərbaycan yüklərinin və vətəndaşlarının Naxçıvan Muxtar Respublikasına maniyyəsiz çatdırılmasının təmin edilməsi kontekstində də praktiki addımlar atılacaq. Bu, Ermənistan tərəfinin hüquqi öhdəliyidir. Lakin təəssüf ki, 2-ci Qarabağ müharibəsinin başa çatmasından il yarımdan çox keçməsinə baxmayaraq, bəyannamənin həmin bəndi indiyə qədər yerinə yetirilməyib. Düşünürəm ki, bütövlükdə vəziyyətin normallaşması üçün bizim konsepsiya çərçivəsində çox praktiki addımlar atmaq mümkün olacaq. Əlbəttə, Qafqazda möhkəm sülhün bərqərar olması üçün də Rusiya Federasiyasının fəal səylərinə də ümid bəsləyirik. Усилия Российской Федерации в деле установления прочного мира на Кавказе.